Salam əziz şagirdlər, növbəti bir dərsdə xoş gördük. Mən bu gün sizə İncə baxışların 9-cu siniflər üçün olan aylıq sınaq toplusundan sentyabr sınaq 3-ün izahını verəcəm. İlk testimizdən başlayaq. 1-ci testimizdə uncountable noun, sayıl bilməyən isimləri soruşur tap. Biz A variantında ship sözünə cat və pants sözünə qura tarıq. B variantı düzgün variantımızdır çünki milk, süt, flour, un, sand, qum, water, su sayılır bilməyin isimlərimizdir. C variantında isə demolar ki, hamsa sayılır. D variantında isə biz burada goal məqsəd sözünə görə atarıq. E variantında road yol sözünə görə və red sözünə görə də atarıq. Düzgün cavabımız B variantımız olacaq. 2-ci testimizə baxırıq. Cəmdə olan isimləri tapdır. A variantı tool səhvdir. B variantı pencil-la eraser səhvdir. C variantımız düzgünümüzdür, çünki desk də cəmdədir, cars da cəmdədir. D variantı computer təkdir. E variantı girl tekdə olduğuna görə səhv cavabımızdır. 3-cü testimizə baxırıq. Tək tovan isimləri tapmalıyıq. A variantında roses cəmdədir, səhvdir. B variant hər ikisi cəmdədir, səhvdir. C variantı düzgün variantımızdır. T hər ikisi tektonismimizdir. D variant Queens Chamberdədir. E variant müəssəmədə olduğuna görə S variantımızdır. 4-cü testə baxırıq. Compound nouns mürəkkəb isimlər tapmalıyıq. Time table birinci olacaq B. Basketbol ikinci olacaq A. Üçüncü countryside üç olacaq C variantı. B A C variantımız olan olacaq ümumiyyətlə B. 5-ci testə baxırıq burada. E, Apostrofes verdiyinə görə deməklik watch is deyirsə tək axtaracağıq. Bizim tək burada bir C-ni, bir də ki D-ni götürə bilərik. Yerdə qalanları atırıq. Burada da it is my hat, o mənim şüryapamdır. Artıq cansız isim olduğuna görə, yəni üçüncü şəxsin təkidir. Düzgün cavabımız burada olacaq C variantımız. Şeyin qadın cinsi olduğuna görə onu götürə bilmərik. Altan testə baxırıq burada. Xəbərimiz acəmdə verdiyinə görə yeganə can formamız A variantıdır. The Brown Monsters formasında. 7-ci testdə düzgün feili seçməliyik. E, Sənin shillipan var deyərik. Bu da you and have got işlədiyinə görə düzgün cavabımız A variantıdır. Bəzən şagitlər you have got-la anı qarışdırırlar. Yəni orada biraz diqqət edin. Görün var tərcüməsinə verir, yoxsa e, şəxs xənoğu tərcüməsinə verir. Yəni ona görə artı da bilərsiz. 8-ci testə baxırıq. We have got blue eyes. Bizim mavi gözlərimiz var. Düzgün cavabımız burda olacaq C variantımız. 9-cu testə baxırıq burda. Z ilə başlayan cümlələrdə tobe-ni formasına axtarırıq. Burda da chairs cəmdə olduğuna görə biz də xəbərimizi cəm axtarsaq A variantı V formasında olacaq. There were 5 chairs on a table. 10-cu testə baxırıq. Yenə burda big supermarket verib. Təkdə olduğuna görə tək xəbərimiz C variantı Z-ya isn't formasında olacaq. 11-ci testə baxırıq. İcimizdən şəkilçilə düzgün cümləni tapmalıyıq. Bizim burada düzgün variantımız A variantıdır. Acknowledgement of the happiness forması. B variantı hətin səhvimiz, beauty sözümüz çünki sözün özüdür. C variantında baxırıq believe inanmaq sözümüz, felimiz deyən səhvdir. Bir də computer sözümüz sadə sözümüzdür. D variantına baxırıq A variantımız habitual sözümüz, impossible sözümüz səhvdir. E variantında isə pronoun sözümüz səf formadadır. 12-ci testə baxırıq. E, i̇sim olan cümlələri seçməliyik. 1-ciyə e, baxırıq, isim yoxdur. It is foggy today. Bu gün hava e, dumanlıdır deyir. 2-ciyə e, baxırıq, burada da ismimiz yoxdur. She is very glad when somebody is happy. 3-cüyə e, baxırıq, e, burada da yoxdur. 4-cü artıq ze forən sözümüz var. 5-ci e, cümləyə baxırıq burada. Pat sözümüz hissə sözümüz ismiməzdir. Düzgün cavabımız 4, 5, E variantı olacaq. Növbəti testə baxırıq, 13-cü testə baxırıq. My toy cars mənim oyuncaq maşınlarım cəmldə olduğuna görə B variantı A formasını götürəcək. 14-cü testə baxırıq, plural nouns cəm isimləri seçməliyik. Birini biri götürərik, cəmldədir. E, Sonram 4-ü götürərik, boxes cəmldədir. 5 goods cəmldədir feet ayaqlar cəmldədir. Bir də quiz daha doğrusu, kaslar sözümüz cəmldədir. 1 4 5 6 bir də 9 A variantı. 15-ci suala baxırıq. Sremik darsaydı, miqdar, miqdar sayından sonra cəmisimişdənər. Bizim də bu sportsman kökdən dəyişən isim olduğuna görə, ona görə düzgün cavabımız burda olacaq D variantı. Sportsman formasında. Növbəti testə baxırıq, 16-cı testəm. Yenə tobe ni formalarından birini qoymalıyıq. New York üçüncü şəxsin təkində olduğuna görə düzgün cavabımız A variantı iz götürəcəyik. 17-ci testə baxırıq, tək olan isimlər tapmalıyıq. 1-ciyə baxırıq, performance sözünə görə səhvdir. 2 People sözünə görə 3 düzgün variantımızdır. 4-cüyə baxırıq, bu da düzgündür, təkdədir. 5-də də lie sözümüzə görə səhvdir. 3 4 B variantı. 18-ə baxırıq, düzgün artiklı seçməliyik. Şu sahil, kıl sahil, bank sahil bu sözlərin qarşısında z artiklı işlənir. Ona görə birinciyə z. Digər tərəfdə də adriyatik artıq e, burada e, demişik çaydır, dənizdir, okeandır. Bunların adlarının qarşısında bir z artiklı işlənir. Ona görə də hər ikdə z olan düzgün cavabımız C variantı olacaq. 19-a baxırıq, verilən sözün sinonimini istəyir. Beautiful gözəl. Biz də burada A variantı nice gözəl götürəcəyik. 20-ci testə baxırıq, uyğun artiklı seçməliyik. Burada isim verib, sale bir məyinin ismidir time sözümüz. Qarşısında əslində artikl işlədə bilmərik, yəni qeyri-müəyyən artikl şəltməyik. Lakin good time yaxşı vaxt mənasında ifadə olunur. Ona görə də bunun qarşısında həmişə e artiklı götürərik. İkinci tərəfində isə impression təsiratlar cəmsiz olduğuuna görə qarşısında artırla götürməliyik. Düzgün cavabımız C variantı olacaq. 21-ə baxırıq burada, təkdə olan ismi tapmalıyıq. A variantı the drinks safedir, çünki cəm olan isimdir burada. B variantı mice safedir. C variantımız düzdür, təkdə olub. D variant picture cəmdədir, səhvdir. E variantı ship sözünə görə səhvdir, çünki die sözü s-ni qəbul etmir onsuz da. 22-ci testə baxırıq. Düzgün artiklı seçməliyik. Birincisi small girl, balaca qız deyir. Qeyri-müəyyən halda olduğuna görə e artikl ilə götürərik. Ona görə burda e-nə atarıq. İkinci tərəfə baxırıq. Kind eyes cəm sim olduğuna görə e artiklı ümumiyyətlə işlənməz burada və z artiklı işlətməliyik. Çünki sifət çöqlə cəm sim gördükdə çox hallarda artikl işlətməyin. 3-cü tərəfində isə nouns-burun saləbilən tək ismi olduğuna görə e artiklın işlənər. Ona görə də düzgün cavabımız c variantı olacaq. 23-cü testə baxırıq. Countable nouns, saləbilən isimləri seçməliyik. A variantını ataraq news information, love sözünə görə B variantında bored sözünə görə hamsını birdə demirəm. Yəni burada chill, billiers, dominostri bunlar əsləturi saləbilən də yerdə qılınan saləbilməyən isimdir. C variantında e, biz batırıq burada batə və çi sözünə görə D variantı düzgün variantımızı sayla biləndə T cheese student book pen və ruler E variantında knowledge bilik sözümüz burada bir də death ölümsüzmü sayla bilməyən isim eməzdin. 24-cü testə baxırıq, düzgün artiklı seçməliyik. Birinci səhifədə ducks ördəklər e, cəm halında olduğuna görə qeyri-müəyyən artikl işlənməz. Ona görə də biz A-nı, D-ni və E variantını atarıq. İkinci tərəfində isə on the ray və dediyinə görə biz düzgün cavabımız burada C variantını götürərik. Birinci tərəfdə də həmişə qeyd etmişəm, cəm isimlər görəndə cümlə ortasında çox hallarda artikl işlənmir. 25-ci testə baxırıq. Plural cəm ismi soruşur. A variantında physicist və progress sözümüz səhvdir. B variantı düzgün variantımızdır. People, the sportsmen, the children və oxün sözümüz. C variantında drive a təkdədir. D variantı money təkdədir. E variantında isə biz burada əslində burada moreover enlo sözümüz təkdədir. Çünki sözünlü isimləri yiyəli cümlələnərkən birinci tərəf cümlənməli idi. Burada da qeyd etməyib. Düzgün cavabımız B variantı olacaq. 26-cı testə baxırıq. Uyğun artiklları seçməliyik fəsillərin qarşısını artıq qılışlanmaz deyənə elə biz bizim uyğun variantımız burda B variantımız götürəcək. Xətt digər tərəfinə hotel sifətinin sül dərəcəsində də ze artiklı ilə, digər tərəfdə də ofisi yə. -E. 27-ci testə baxırıq burda. Ancountable olan sayılabilməyən isimləri deyr tap. 1 Bir birdir advice, news, evə cotton sözünə görə. 2-ci də sayılabilən isimdir. Səhvdir. Yəni burada flow, clip sözümüz bir də nə sayıla bilməyəndir. Üçüncüyə baxırıq. Kettle sözümüz və pot sözümüz sayılır. Dördüncü sözlərimiz də sayılır, lakin E variantı beşinci sözümüzə ki, sayılabilməyən simlelərdir. Behave və flow, Silva və chart sözümüz 1, 5 D variantı olacaq. 28-ə baxırıq. Çayodların qarısında artıq işlənər. Ona görə birinci yəzəyə götürərik. İkincinə long qəsfətinin üstünlük dərəcəsində olduğuna görə yenə z ilə işlənər. Ona görə bəyin atarıq. Üçüncü tərəfində North, si, şimal dənizi yenə dəniz olduğuna görə z artiklin işlənər. Düzgün cavabımız D variantı olacaq. 29-cu testə baxırıq. Plural cəm ismini soruşur. Burada diqqət eləcək, z təkdə də officer cəm də səhvdir. B variantında police s artırıb diye səhvdir. C variantına z istəkdədi, polis sözümüz cəmdədir, səhvdir. D variantında düzgün variantımızdır, çünki o polis sabitlər mənasını verdiyinə görə, z olsa görə ofsərs də cəmdədir. E variantında polis yenə s artıbdir, səhv variantımızdır. Düzgün cavabımız burada D variantı olacaq. Və 30-cu nəhayət sonuncu sualımız. Pro cəmdə olan ismini tapmalıyıq burada. Cümlələrə diqqət eləsək, cəmdə ismimiz Bizim əslində burada e, cins sözünü cəmdə verib, lakin iz təkdə verdiyinə görə səhvdir. E, A variantında ümumiyyətlə cəm sim yoxdur. E, C variantı yenə fəncə təkdədir, səhvdir. E, D variantında bəli, those, sharp, scissors bu düzgün variantımızdır bu sözə görə. E variantında those cəmdə verməsinə baxmayaraq, məniz təkdə verib vəsailə bir menisim olduğuna görə səhv variantımızdır. Bu somucu testin izahı idi. Sağ olun, növbəti test izahlarında görüşənəcəyik.